Salam hörmətli tamaşaçılar, mövqe verilişi efirdədir. Bugünkü mövzumuz Azərbaycanda keçirilən iqtisadi islahatlara həsr olunacaq. Studiyadakı qonağımız iqtisadçı, ekspert Vüqar Bayramlıdır. Salam Vüqar müəllim. Salam. Vüqar müəllim, bildiyimiz kimi Azərbaycan seçki ərəfəsindədir, seçkiyə hazırlıq prosesləri gedir. Bunun iqtisadi baxımdan ölkəmizə nə kimi təsir ola bilər? Əvvəl Azərbaycan iqtisadiyyatını 2013-cü il üçün qiymətləndirsək, təbii ki, Azərbaycan iqtisadiyyatı 2013-cü ildə əvvəlki illərdən fərqli iqtisadiyyatdır, yəni stabil iqtisadiyyatdır, büdcə gəlirlərinin formalaşmasının dərəcədə xərcləmələrdə hər hansı bir çətinliklər yoxdur, çünki nəzərə alınsaq ki, neftin dünya bazarı qiyməti yüksək olaraq qalmaqdadır və neftin dünya bazarı qiymətinin yüksək olması, eyni zamanda qeyri-neft sektorunda planlaşdırılan və proqnozlaşdırılan artıma nail olması bir mənalı şəkildə büdcə gəlirlərinin formalaşdırılması imkan verir. Və təbii ki, Azərbaycan inkişaf etməkdə olan ölkə olduğu üçün Azərbaycan üçün büdcə gəlirlərinin formalaşması çox önəmlidir. Bu baxımdan 2013-cü ilin dövlət büdcəsinin gəlirlərinin formalaşmasında hər hansı bir texniki və maliyyə problemləri yoxdur. Və təbii ki, texniki və maliyyə problemləri olmadığı üçün dövlət büdcəsinin xərclər hissəsinin də icra edilməsində problemlər yoxdur. Bu baxımdan çox yaxın zamanda, xüsusən də növbəti aydan başlayaraq, Azərbaycanda əməkdarların artımının, vericilə pensiyanın artımının həyata keçiriləcəyi gözlənir və nəzərə alsaq ki, 2013-cü ildə pensiyaların bazı hissəsi 25% artırılacaq, əməklərində artımlar təxminən 10-15% intervalında olacaq. Və praktik olaraq avqust-sentyabr aylarında bütün kateqoriya insanların, büdcədən maliyyələşən bütün işçilərin əməklərində artımlar olur. Apardığımız qiymətləndirmələr göstərir ki, illik olaraq, istəyən növbəti illərdə, yəni 2013 və 2016-cı illərdə Azərbaycanda orta aylıq əmək haqqını verəcə də büdcədən maliyyələşən istirən əmək haqqının orta hesabından 25%-ə qədər artırma hər il olaraq 25%-ə qədər artırmaq mümkündür. Və təbii ki, 25%-ə qədər artırması istehlak bazarına ciddi təsir göstərməyəcək. Nəzərə alsaq ki, əmək haqqı artımlarının ən ciddi ehtiyatlandırılan tərəfi ondan ibarətdir ki, əmək haqqı artımlarına istehlak bazarı reaksiya verir, çünki bu dövrəyə böyük həcmdə vəsaitin daxil olmasına gətirib çıxarır. Yəni, səhv edin ki, büdcədə maliyyələşən istirilən əmək haqqlarının artırılması və pensiyaların artırılması təxminən 2 milyon nəfərə yaxın Azərbaycan vətəndaşının əmək haqqının artırılması deməkdir. Və nəzərə alsaq ki, 1 milyon artıq pensiyası var və büdcədə maliyyələşən kateqoriya nəzərə alsaq və eyni zamanda müxtəlif digər güzəşt kateqoriyalar arası 2% qədər böyük sayda vətəndaşın əmək haqqlarının və pensiyaların artırılmasından söhbət gedir. Baxımdan, hökumətin ehtiyatlandığı məqam ondan ibarətdir ki, bu istehlak bazarının qiymətlərinin artmasına gətirib çıxara bilər və qiymətlərin tənzimləməsində problem yarana bilər. Amma təbii ki, biz təbii ki, o ehtiyatlanmanı bölüşürük. Amma eyni zamanda bizim yanaşma ondan ibarətdir ki, əgər əmək haqqı artımlarına uyğun olaraq istehlak bazarında islahatlar aparılsa və bazarda rəqabətin gücləndirilməsi istiqamətində işlər görülsə, bazarda rəqabət bərpa olunsa və təbii ki, bütün eyni zamanda iş adamlarının və istehsalçıların bazara çıxışdakı problemlər, maneələrdən qalışsa, o zaman artıq əmək haqqı artımlarının qiymətlərinin artımına gətirib çıxarmayacaq. Nəzərə alsaq ki, Azərbaycanda qiymətlər qonşu ölkələrlə müqayisədə yüksəkdir. Nəinki qonşu ölkə, bəzi hallarda biz sərayəcək məhsulların qiyməti hətta Avropa ölkələrlə müqayisədə yüksəkdir. Və sözsüz, bu heç də əmək haqqı səviyyəsi ilə bağlı bir problem ya bir məsələ deyil. Bu qiymətlərin yüksək olması bir mənalı şəkildə bazara çıxış imkanları və ya həmin məhsulları bazara gətirənlərin sayının az olması ilə bağlı. Və sözsüz, əgər bazara çıxışda islahatlar gücləndirilsə və bazarda bütövlükdə rəqabətin müdafiəsi istiqamətindəki işlər davam etdirsə, o zaman artıq əmək haqqı artımlarının bazara ciddi təsiri olmayacaq. Nəzərə alsaq ki, bu yaxınlarda parlamentdə sahibkarlığı müdafiəsi ilə bağlı sözü qanun qəbul edir və bir mənalı şəkildə və orada hətta sahibkarlığın fəaliyyətinə müdaxilələrlə bağlı risk qrupları belə formalaşdırılıb və bir mənalı şəkildə, əgər həmin qanunun icrası yüksək səviyyədə təşkil olunacaqsa, bu bazarda məhz insanın zəifləməsini və rəqabətin güclənməsini gətirib çıxaracaq. Bəzi ekspertlər fikirləşir ki, Azərbaycan bazarında monopoliya var, yəni təkəllilik sistemdir. Siz necə düşünürsünüz? Təbii ki, əslində mən o problemləri qeyd etdim ki, bir mənalı şəkildə bazarda israfların aparılması və monopoliyanın zəiflədilməsinə ehtiyac var. Və biz müxtəlif məhsullar üzrə bazarda çıxış imkanı olur, eyni zamanda bazarda məhsulları təklif edən şirkətləri qruplaşdırmışıq. Bəzi məhsullar var ki, həm məhsulların bazara gətirilməsi azad, həm məhsulların bazara çıxarılmasında monopoliya yoxdur. Sən aqrar məhsulların bazara çıxarılmasında monopoliya yoxdur. Amma bir sıra məhsulların, sən bəzi ərzaq məhsullarının və bəzi qeyri-ərzaq məhsullarının bazara çıxarılmasında monopoliya var. Bəs bundan çıxış yolu nədir? Təbii ki, bir mənalı şəkildə monopoliya qarşı mübarizə sadəcə
insarsların qorxudurması formasında aparılmamalıdır. Və nəzərə alsaq ki, Azərbaycan qanunvericiliyi süni qiymətlərin və ya insarsı qiymətlərin tətbiq edilməsini qadağan edir. Və süni qiymətlərin insarsı qiymətlərsən ondan ibarətdir ki, qiymət bir və ya az sayıda əldən idarə olunur. Yəni, əgər bazara məhsul çıxaran şirkətlər bir dənədirsə və ya şirkətlərin sayı azdırsa, onlar bir holding kimi fəaliyyət göstərirsə, bu artıq onlara imkan verir ki, daha yüksək qiymətlər təklif edə bilsinlər. Yəni, məsələn, hər hansı bir məhsulu, ərzaq məhsulu bazara bir şirkət çıxar. Və təbii ki, bu şirkətə imkan verir ki, həmin məhsul üzrə özü istədiyi qiyməti müəyyənləşdirsin, çünki rəqabət yoxdur, onun rəqibi yoxdur. Və onu bazara məhsulu çıxarır və vətəndaşlar məcburdur ki, yüksək qiymətlə olsa belə həmin məhsulları alsın. O baxımdan bazarda qiymətlərin tənzimlənməsi, qiymətlərin liberallaşması, eyni zamanda insarsın aradan qaldırması üçün bazara daxil olan şirkətlərin sayının artırılması və bazara çıxışda olan, bazara yəni girişdə olan maliyyələrin aradan qaldırması nəyə ehtiyac var? Təbii ki, makro səviyyədə Azərbaycan Ümumdünya Ticarət Təşkilatının üzvlüyü məsələsinin sürətlənməsinə ehtiyac var. Çünki Ümumdünya Ticarət Təşkilatının üzvlüyü Azərbaycan iqtisadiyyatının və Azərbaycan ticarətinin liberallaşmasına gətirib çıxarır. O baxımdan liberallaşma ilə bağlı islahatların davam etdirilməsi və birmənalı şəkildə bazara çıxışda, yəni bazara daxil olmada bariyerlərin aradan qaldırmasına ehtiyac var. Bunun üçün dövlət hansı istiqamətdə işlər görməlidir? Məsələn, mikro maliyyələşdirmə ola bilərmi? Yoxsa hansı istiqamətdən aparmalıdır ki, təkəllülük olmasın? Əvvələ, bunun üçün həm texniki, həm təbii ki, siz qeyd etdiniz ki, maliyyə dəstəyini verməsinə ehtiyac var. Yəni, təbii ki, bürokratik sistemdə islahatların davam etdirməsinə ehtiyac var. Əvvələ, təbii ki, monopoliya adətən bürokratik sistemdəki problemlər üzündən yaranan bir problemdir və bir mənalı şəkildə monopoliyanın aradan qaldırılması, bürokratik sistemdə islahatların davam etdirilməsi və bu islahatlar nəticəsində bütövlükdə sistemin elektronlaşmasını tələb edir. Yəni, təsəvvür edin ki, bugün Azərbaycanda yeni, ötən ildən başlayaraq asan xidmət fəaliyyəti göstərir. Bu asan xidmətin fəaliyyət göstərməsi bir sıra sektorlar, 20-dən artıq xidmət üzrə artıq o korrupsiyanın aradan qaldırmasına gətirib çıxar. Çünki proses elektronlaşdırılır. Proses elektronlaşdırıldığı üçün artıq vətəndaşlar elektron olaraq müraciət edirlər və elektron olaraq öz 20-dən artıq xidmət üzrə öz xidmətlərini alırlar. Və eyni bu əslində bürokratik aparata və ya bürokratik xidmətin liberallaşması deməkdir. Bu yəni kifayət qədər ciddi islahatdır və təbii ki, bu islahatın yalnız 20 xidməti üzrə deyil, eyni zamanda iqtisadiyyatla bağlı olan sektorlar üzrə davam etdirilməsinə ehtiyac var. Və əgər idxal-ixracda bütövlükdə proseduraların elektronlaşması, bir pəncərə sisteminin elektron olaraq tətbiq edilməsi və iş adamlarının fəaliyyətinə müdaxilələrin aradan qaldırılmasına nail olmaq mümkün olursa, o zaman artıq digər iş adamları da məhsul, ölkəyə məhsulun gətirməsi, eyni zamanda istehsal olunan məhsulların ölkə bazarlarının çıxarılmasını həyata keçirəcəkdir. Və bizim apardığımız tədqiqatlar göstərir ki, birinci problem məhz bürokratik proseslərin elektronlaşmasıdır. Əgər bürokratik proseslər elektronlaşarsa və müdaxilələrin sayı azalarsa, bir mənalı şəkildə o imkan verəcək ki, qiymətlərin tənzimlənməsi mümkün olsa, eyni zamanda təbii ki, müəyyən texniki dəstəyin verilməsinə ehtiyac var. Bu, məsələn, diqqət yetirirsə, son bayramlarda, məsələn, 2012-ci ilin son yeni il bayramında, beləcə də bu ilin Novruz bayramı, hansı ki, bu ənənəvi Azərbaycan ənənəvi bayramlardır. Bu bayramlarda qiymət artımları nisbətən zəif oldu. Ciddi qiymət artımları müşahidə olunmadı. Və səbəb nə idi? Səbəb o idi ki, Kənd Tələbatı Nazirliyi yarmarkalar təşkil etdi. Və Kənd Tələbatı Nazirliyi bayram ərəfəsində demək olar ki, hər gün Bakının müxtəlif rayonlarında yarmarkalar təşkil etdi. Və yarmarkalar artıq alternativ bazarlardır. Yarmarkalar alternativ olaraq qiymətlərin təklif olunması deməkdir. Və alternativ olaraq qiymətlərin təklif olunması artıq bazarda qiymətləri təsir göstərir. Çünki bazarda alıcılıq qabiliyyəti aşağı düşdü, insanların bir qismi yarmarkalardan alış-veriş etməyi üstünlük verdi və təbii ki, bu artıq rəqabətin yaranması deməkdir. Və rəqabətin yaranması qiymətlərin aşağı saldı. Azərbaycan istehlak bazarında da rəqabətin yaranması bir mənalı şəkildə qiymətlər aşağı salacaq. Konkret ərzaq məhsulları var ki, həmin ərzaq məhsullarının qiyməti hətta Avropa Birliyi ölkələri müqayisədə yüksəkdir. Və təbii ki, bunun iqtisadi əsası yoxdur. Yəni, əgər ölkədə orta aylıq əmək haqqı Avropa Birliyi ölkələri müqayisədə təxminən 5 dəfəyə yaxın azdırsa, o zaman hər hansı bir ərzaq məhsulunun qiyməti açıq iqtisadiyyatda həmin ölkələrin müqayisədə yüksək ola bilməz. Və deməli, əslində, yarmarkalar və eyni zamanda asan xidmətin tədbiq edilməsi də göstərir ki, məsələ rəqabətin gücləndirilməsi və prosesin elektronlaşmasıdır. Yarmarkaların yaradılması ümumilikdə təsir göstərdi mi? Təbii ki, yarmarkaların formalaşması təsir göstərdi, amma yarmarkalar
Bunlar keçici vasitədir. Yəni yarmal qərar uzun müddətli dövrdə qiymətlərini tənzimləməsi. Çünki bəzi alıcılar iddia edirlər ki, onun adi bazarlardan qiymət fərqi demək olar ki, çox azdır. Qiymət fərqi var təbii ki. Yəni biz yarmal həmin dövrdə bizim yəni təşkilat İqtisadi və Sosial İnkişaf Mərkəzi qiymətlərini qiymətlərin müvafiq monitorinqi həyata keçirir və bizim apardığımız monitorinqlər göstərdi ki, yarmal qərarı bazarlar arasında müxtəlif məhsullar üzrə 10-15% fərq var. Yəni qiymət fərqləri təbii ki var idi. Yəni xüsusi məhsullar var ki, onlar xaricdən gətirirlər və təbii ki o xaricdən gətirilən məhsullarda qiymət fərqləri yox idi və ya çox ucuz idi, amma bütövlükdə hətta xaricdən gətirilən məhsullarda belə bizim monitorinqlər göstərir təxminən 3-5% yaxın qiymət fərqi var, çünki yarmarkalarda yerlə bağlı ödəniş yox idi, amma bazarlarda yerlə bağlı ödənişlər var. Ödənişlərin olmaması artıq həm məhsulların satılma xərcinin azalmasına gətirib çıxar. Amma yarmarkalar təbii ki yarmarkalar qiymətləri təsir göstərdi. Amma yarmarkalar bunlar keçici vasitələrdir. Yarmarkalar yalnız bayramlar ərəfəsində formalaşdırılır gündəlik olaraq. Amma qiymətlərin tənzimlənməsi üçün keçici vasitələr deyil, daha uzun müddətli və dayanıqlı vasitələrdən istifadə edilməsinə ehtiyac var. Yəni yarmarkaların Kənd Təsərrüfatı Nazirliyi ilin bütün günləri yarmarkaları təşkil edə bilməz. Yəni texniki baxımdan bu mümkün deyil və Kənd Təsərrüfatı Nazirliyinin funksiyası da ilin bütün günü yarmarkaların təşkil edilməsi olmamalı. Kənd Təsərrüfatı Nazirliyi daha çox aqrar sektorda, aqrar siyasətin həyata keçirilməsi məsul olan bir qurumdur. Bəli. O baxımdan keçici vasitələr deyil, daha uzun müddətli və daha təsirli vasitələrdən istifadə edilməsinə ehtiyac var. Və təbii ki, həmin vasitələr məhz bütövlükdə bazarın liberallaşdırılmasıdır. Hər halda yeni qanunun qəbul edilməsi və eyni zamanda Azərbaycanda elektron hökumətin formalaşması və asan xidmətin bu elektron hökumətin bir elementi olaraq tətbiq edilməsi hər halda bir mənalı şəkildə inam yaradır ki, yaxın dövrlərdə, 2014-cü ildən başlayaraq Azərbaycanın istehlak bazarının liberallaşdırılması həyata keçiriləcək və təbii ki, qiymətlərin tənzimlənməsinə imkan verəcək. Və qiymətlərin tənzimlənməsi əvvəlki, yəni mövzuyə qayıtsa, təbii ki, bu artıq qiymətlərin tənzimlənməsi digər sektorlara təsir göstərir. Azərbaycanda bazarda istehlak bazarının qiymətlərin hansı səviyyədə olması çox önəmlidir. Çünki qiymətlərin səviyyəsi artıq bu real sektora, investisiyalara təsir göstərir. Bu bank kreditlərinə təsir göstərir. Çünki qiymətlər yüksək olduğu üçün bank kreditlərinin faizlərinin yüksək olmasının səbəblərindən biri qiymətlərin yüksək olması və qiymətlərin yüksək olması səbəbindən ölkə iqtisadiyyatında mənfəət normasının yüksək olmasıdır. Eyni zamanda təbii ki, bu əmək haqqı artımlarına təsir göstərir, pensiya artımlarına təsir göstərir. Qiymətlər aşağı olursa, o zaman əmək haqqı və pensiya artımlarına daha yüksək səviyyədə getmək mümkün. Bəs digər istiqamətdən baxaq, nəzərə alsaq ki, Azərbaycanda iqtisadi baxımdan turizm sektoru da daha çox ön plandadır və seçkilər ərəfəsində olduğumuza görə adətən turistlər seçki və yaxud da ki, qarmaqatışıqlıq olan bir yerlərə meyil göstərmirlər. Bu seçkilər ərəfəsində turistlərin meyli Azərbaycana nə qədər olacaq? Yəni azala bilərmi bu baxımdan? Mən ümumiyyətlə bir iqtisadçı olaraq 2013-cü il Azərbaycan iqtisadının seçkinə əlaqələndirməsi. Yəni 2013-cü il Azərbaycan iqtisadiyyatı bir mənalı şəkildə əvvəlki illərdə olan iqtisadiyyat, yəni iqtisadi sistem 2012-2011-ci olduğu kimi davam edir və yəni seçki təbii bir siyasi bir hadisədir. Adın seçkinin iqtisadi sistemə müəyyən təsirləri olur. Amma Azərbaycanda üzümüzə gələn, yəni prezident seçkilərinin Azərbaycan iqtisadiyyatına hər hansı bir mənfi təsirlərin olacağı gözlənilmir. O cümlənin turistlərin sayına da təsir edəcəyi gözlənilmir. Amma bizim seçkinin digər ölkələrin təcrübəsi göstərir. Seçkinin turizm sektoruna bəzən müsbət təsir olur. Çünki turistlər həmin dövrdə, həmin ölkədə olmaq istəyirlər. Çünki düşünürlər, bu tarixi bir anda, hər halda 5 ildən bir baş verən bir hadisədir. Və həmin dövrdə müəyyən prosesləri müşahidə etmək üstünlük verir. O baxımdan seçki ilə adətən turizm sektoru hətta müsbət təsir göstərə bilər, nəinki mənfi təsir göstərə bilər. Amma təbii ki, əgər seçkili müəyyən siyasi baxımdan müəyyən qarşıdurmaları gətirib çıxarsa, o zaman həmin ölkəyə gələn turistlərin sayına təsir göstərir. Amma Azərbaycanın seçkilində hər halda hər hansı bir qarşıdurmanın olması və eyni zamanda ciddi şəkildə turistlərin ölkəyə gələ biləcəyi və gələcəyini əngəlləyəcək faktorun olacağı gözlənilir. Ona görə də turizm sektoru təbii ki, prioritet sektorudur və turizm sektorunun prioritet olması ona görə vacibdir ki, turistlər ölkəyə valyuta gətirir və il ərzində Azərbaycana 2 milyon 200 min turist gəlir, əcnəbi gəlir və qiymətləndirmələrə görə hər bir turistin ölkədə, Azərbaycanda xərclədiyi vəsaitin həcmi 800 dollardır. Və bu o demək ki, əslində turizm sektoru Azərbaycanın 2 milyard dollar vəsaitin daxil olmasına imkan verir. O baxımdan təbii ki, turizm sektorunun dəstəklənməsinə ehtiyac var. Amma turizm sektorunun dəstəklənməsi, o da təbii ki, kompleks həyata keçirilməlidir. Viza sisteminin liberallaşdırılmasına ehtiyac var.
Məsələn, qonşu ölkələr, Qafqazda, Cənub Qafqazda olan bütün ölkələr Azərbaycan istisna olmaqla Avropa Birliği ölkələrinin vətəndaşlarına vizasız rejim tətbiq ediblər. Yəni onlar Avropa Birliyinin üzvü olan ölkələr həm qonşu Gürcüstana, həm düşmən ölkə Ermənistana vizasız olaraq gəlmə imkanına malikdir. Onlar yalnız gələrək pasportunu təqdim edib həmin ölkələrə daxil olma imkanları var, hüquqları var. Azərbaycanda hələ də Avropa Birliyi ölkələrinin vətəndaşlarına viza sistemi tətbiq olunur. Təbii ki, bu da turistlərin sayına təsir göstərir. Viza almaq üçün baxmayaraq ki, proses elektronlaşıb, müəyyən liberallaşmalar həyata keçirilir. Amma müəyyən məbləğ ödəyirlər də hər halda vizaya görə. Yəni problem sadəcə məbləğdə deyil. Problem eyni zamanda viza almaq üçün tələb olunan günlərin sayındadır. Yəni səbəb edin ki, Amerika vətəndaşı Azərbaycana gəlmək üçün viza almaq üçün təxminən ən azı bir həftə vaxt sərf edir. Yəni bir həftə inkişaf etmiş ölkələrin vətəndaşları üçün kifayət qədər böyük bir zamandır. Onun görə təbii ki, viza sisteminin liberallaşması və üstən inkişaf etmiş ölkələrin daha çox turizm potensialına malik olan, yəni daha çox turist axını həmin ölkədən digər ölkələrə müşahidə edilən ölkələrin vətəndaşların daha sərbəst şəkildə ölkəyə gəlməsinə imkan yaradılmasına ehtiyac var. Çünki üstən Avropa Birliyi ölkələri və inkişaf etmiş ölkələr turizm ölkələri üçün çox vacibdir. Çünki onların gəlir səviyyəsi yüksəkdir və gəlir səviyyəsi yüksək olduğu üçün onlar daimi olaraq ilin üstən yay fəsillərində turist kimi səfər etməyi xoşlayırlar. O baxımdan viza sisteminin liberallaşması olduqca vacibdir. Amma konkret olaraq iqtisadiyyat hansı sektorların prioritet olması onu dəstəkləndirməsinə ehtiyac var və biz müqayisəli üstünlüyə malik olan sektorların tapılması və eyni zamanda onların müəyyənləşdirilməsi ilə bağlı hal-hazırda tədqiqat aparıq və məqsəd ondan ibarətdir ki, hansı sektorlar müqayisəli üstünlüyə və ya malikdir və ya prioritet ola bilər. Yəni, söhbət və nəzərə alsaq ki, ölkə başçısının imzaladığı 2020 gələcəyi baxış konsepsiyası daxilində Azərbaycanda növbəti 10 ildə ümumi daxili məhsulun həcminin 2 dəfə artırılması nəzərdə tutulur. Ümumi daxili məhsulun 2 dəfə həcminin 2 dəfə artırılması illik ümumi daxili məhsul artım tempinin 5%-dən çox olması deməkdir. Yəni Azərbaycan növbəti 10 ildə ümumi daxili məhsulda ən azı 5% artıma nail olmalıdır ki, ümumi daxili məhsulun həcmini 2 dəfə artıra bilsin və ümumi daxili məhsulun həcmi növbəti 10 ildə 2 dəfə artsın. Siz demək olar ki, eyni istiqamətdə gedirsiniz. Mən onu soruşmaq istəyirdim ki, seçkilərdən sonra bizim qızıl 10 illik proqramına qoşulma ehtimalımız var mı? Ümumiyyətlə, qoşulacaq mı? Azərbaycan 2020 gələcəyi baxış konsepsiyasını təsdiq edir və əslində güman olunur ki, Azərbaycan nəzərə alsaq ki, bizim müstəqillik dövrümüz 1992-ci ildən başlayır və güman olunur ki, əslində Azərbaycanda məsələn, qonşu ölkələrdə bir sıra, yəni nəzərə alsaq ki, ölkələri 1992-ci ildən müstəqilliyini əldə edilir. Bəzi qonşu, məsələn, Gürcüstanda 2020 deyil, 2022 proqramı təsdiq olundu. Bu da ona bağlı oldu ki, Gürcüstan artıq 2022-ci ildə artıq Gürcüstanın müstəqilliyin 30 illiyi olacaq və artıq bu proqram daxilində təbii ki, proqram artıq Gürcüstanın müstəqilliyi ilinə uyğunlaşdı. Azərbaycanda 2020 konsepsiyası təsdiq olunub və bu daha çox beynəlxalq qurumların standart rəqəmlər əsasında konsepsiyanın hazırlanmasını hesablanıb və eyni zamanda növbəti qızıl onluq adlandırılan növbəti 10 il üçün müəyyən proqnozlar və eyni zamanda müəyyən fəaliyyətlərin həyata keçirilməsi nəzərdə tutulub. Ümumiyyətlə, qızıl onluq və eyni zamanda 2020 gələcəyi baxış konsepsiyası bir mənalı şəkildə qeyri-neft sektorunun inkişaf etdirilməsi və iqtisadiyyatın şahlanmasını özündə etib edir. Azərbaycanda neft sektorunda azalma müşahidə edilir. 2010-cu ildə Azərbaycanda 51 milyon ton neft hasil edilmişdi. 2011-ci ildə bu rəqəm 46 milyon tona qədər azaldı. 2012-ci ildə Azərbaycan 44 milyon ton neft hasil edib və 2013-cü ildə artıq 44 milyon tondan da az neft hasilatı proqnozlaşdırır. Yəni, bu o demək ki, neft hasilatı Azərbaycanda 2010-cu ildən başlayaraq azalıb. 2010-cu il Azərbaycan neft hasilatını, ümumiyyətlə, Azərbaycan neft hasilatı tarixində müstəqillik dövründə ən pik dövr, ən çox neft hasil etdiyimiz il olur. Və neft hasilatı azalır. Neft hasilatı, mavi qaz, TAP layihəsi, TANAP, yəni hər iki layihə hansı ki, Azərbaycan bu layihələrdə iştirak edib. Bu layihələrin icrası Şahdənizin ikinci fazasının istifadəyə verilməsindən sonra irəliləşəcək. Və ötən Azərbaycan 27 milyard kub metr mavi qaz hasil edib. Şahdənizin ikinci fazası 2017-ci ildə istifadəyə veriləcək və Azərbaycan o zaman mavi qaz hasilini 40 milyard kub metr qədər qaldıracaq. Amma artıq neft hasilası azalır, qaz 2017-ci ilə qədər stabil qalacaq və ya artım tempi proqnozlaşdırır ki, təxminən 3-5% intervalında olacaq, çox olmayacaq. Və belə olan halda artıq
Hətta büdcə gəlirlərindəki mövcud səviyyəni qoruyub saxlamaq və illik olaraq ümumi daxili məhsuldakı artım tempinə nail olmaq üçün qeyri-neft sektorun payının artırılmasını edir. Qeyri-neft sektoru deyəndə hansı istiqamət üzrə, yəni hansı bölməsini daha çox canlandırmaq istəyirik? Qeyri-neft sektoru təbii ki, neftdən kənar sektor. Neft sektoru, qeyri-neft sektoru neftdən asılı olmayan sektorun inkişafıdır. Azərbaycan hökuməti prioritet olaraq qeyri-neft sektorunda turizm və informasiya texnologiyaları sektoruna və o cümlədən aqrar sektoru prioritet olaraq elan edib. Və bizim qiymətləndirməmizə görə aqrar sektor qeyri-neft sektorunda üsən ölkəyə varitanın daxil olması baxımından prioritet ola bilməz. Aqrar sektor ərzaq təhlükəsizliyi baxımından prioritetdir. Çünki bu yerli ISSL hesabının tələbatın ödənilməsi üçün vacibdir. Amma aqrar sektor prioritetdir. Çünki dünyanın heç bir ölkəsində aqrar sektor ixraz qabiliyyəti baxımından prioritet sektordur. Çünki bu sektor dövlət büdcəsinin subsidiyalı. Azərbaycan dövlət büdcəsi hər il aqrar sektora 100 milyon manatdan artıq subsidiya verir. Söhbət birbaşa subsidiyalar deyilir. Və ya Avropa Birliyində Avropa Birliyi büdcəsinin 46% birbaşa fermerlərə subsidiya formasında verir. O vaxtın aqrar sektor həssas sektor olduğu üçün bu sektorun dəstəklənməsinə ehtiyac var. Amma aqrar sektor ümumi daxili məhsulda qeyri-neft sektorunun payını artırmayacaq. Yəni, səhv ki, bugün Azərbaycanda əmək qabiliyyətli əhalinin 40% aqrar sektorda çalışır. Aqrar sektorun ümumi daxili məhsuldakı payı 5%-dən artıqdır. Yəni, təxminən 5%-dir. Əmək qabiliyyətli əhalinin 5%-i neft sektorunda çalışır. Amma neft sektorunun ümumi daxili məhsuldakı payı 40%-dən artıq. Yəni, kifayət qədər ciddi disbalans var. O baxımdan prioritet sektorların seçilməsi, dəstəklənməsi və inkişaf etdirilməsinə ehtiyac var. Prioritet sektorları seçilən zaman ixrac qabiliyyətinin olması nəzərə alınmalıdır və ixrac qabiliyyəti olan sektorların dəstəklənməsi və buna rəğmən qeyri-neft sektorundakı artım tempini qorumaq. Amma turizm sektoruna nəzər saldırdıqda digər ölkələrlə nisbətdə baxırıq ki, qiymətlər bahadır. Bu necə aşağı salına bilər ki, turistlərin marağını daha çox cəlb eləsin? Turizm sektorunun qiymətlərinin yüksək olması təbii ki, burada yalnız turizm şirkətlərində problem axtarmaq doğru deyil. Çünki turizm sektoru həssas sektordur. Amma turizm sektoru müqayisəli üstünlüyə, yəni ixrac qabiliyyətinə və valyuta cəlb etmək qabiliyyətinə malik olan bir sektordur. Biz baxsaq, turizm inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrə. Məsələn, Azərbaycan turistlərinin ən çox müraciət etdiyi ölkələr turizm bağlı. Türkiyə-Gürcistan. Və il ərzində təxminən 500 min nəfər Azərbaycan vətəndaşı Gürcistana gedir. Təxminən ondan bir az artıq Azərbaycan vətəndaşı Türkiyədə dincəlmək üstünlük verir. Söhbət il ərzindən gedir təbii ki. Və bu istər Türkiyənin turizm sektorunun inkişafı tarixi, istər Gürcistanda hal-hazırda turizm sektorunun inkişafı birmənalı şəkildə dövlət dəstəyinin olması nəticəsində reallaşıb. Yəni təsəvvür edin ki, hətta Mərkəzi Şərqi Avropa ölkələrində belə turizm sektorunun ciddi dövlət dəstəyi var. Məsələn, Gürcistanda turizm şirkətlərinə güzəşli vergilər tədbir edilir. Türkiyədə hətta Türkiyə hökuməti turizm şirkətlərinin xərclərinin bir hissəsini qarşılayır. Yəni, səhv edin ki, 90-cı illərdə Türkiyə hökuməti turizm sektorunu prioritet elan etdi. O zaman təbii ki, otellərdə qiymətlər yüksək idi və qonşu ölkələrə rəqabət apara bilmirdi. Hətta otellərdə qiymətlərin bir hissəsini belə, məsələn, əgər oteldə qiymətin bir nəfərin qalma xərci, otel tərəfindən təklif olunan qiymət 100 lirədirsə, onun 40 lirəsi dövlət tərəfindən qarşılanırdı, 60 lirəsini isə otel özü qarşılayır. Və eyni praktik, məsələn, Ruminiyada turizm sektoru, ölkə üzrə əlavə dəyər vericisi 18%-i, turizm şirkətləri 7%-in əlavə dəyər vericisidir. Azərbaycanda bir mənalı şəkildə turizm sektoruna güzəşlərin tətbiq edilməsinə ehtiyac var və təbii ki, güzəşlər, vergi güzəşləri formasında olmalıdır. Büdcəmiz buna imkan verir mi ki, turizm şirkətlərinə yardım göstərilsin? Təbii, büdcəmiz imkan verir. Sadəcə, söhbət yalnız ondan getmir ki, dövlət büdcəsindən birbaşa pulu alıb turist şirkətlərinə vermək. Dövlət dəstək deyəndə təbii birbaşa dəstək var. Məsələn, aqrar sektoru və ya turizm, aqrar sektoru Azərbaycan dövləti birbaşa dəstək verir. Eyni zamanda dolayı dəstək verir. Məsələn, aqrar sektorda çalışan şirkətlər torpaq vergisi istisna olmaqla bütün vergilərdən azad. Bu dolayı dəstək. Turizm sektorunda da bəzi ölkələr birbaşa dəstək verirlər. Birbaşa dəstək verən ölkələrin sayı qeyd etmək lazım ki, azdır. Əsasən ölkələr dolayı dəstək verir. Və dolayı dəstək nədir? Məsələn, bugün turizm şirkətləri 18% əlavə dəyər vergisi ödəyir Azərbaycanda. Turizm şirkətləri 18% əlavə dəyər vergisi deyil. Məsələn, 5 və ya 6% əlavə dəyər vergisi ilə
vericilerin cəlb edir. Bu ona imkan verir ki, artıq turizm şirkətlərinin xərclərini təxminən 10% azaldırlar. Xərclərin 10% azaldılması artıq imkan verir ki, onlar qiyməti 10% azalsınlar. Çünki onların bütün onları gəliri stabil qalır. Və o baxımdan söhbət işi birbaşa dəstəyin verilməsindən getmir. Yeni zamanda dolayı dəstəyin verilməsinə ehtiyac var. Təbii turizm şirkətinin, şirkətlərinin fəaliyyətinə müdaxilənin aradan qaldırmasına ehtiyac var. Və sözsüz, turizm şirkətlərinin özlərinin də daha çox gəlir əldə etmək istəyi var. Yəni, turizm, yəni problem yalnız dövlət dəstəyinin zəif olmasını deyil, eyni zamanda problem qiymətlərin yüksək olmasını problem turist şirkətlərinin qısa zamanda daha çox gəlir əldə etmək istəyi ilə bağlı ki, bu da təbii ki, qiymətlərin yüksək olması. Bildiyimiz kimi, regionda Azərbaycan manatının məzənnəsi daha yüksəkdir digərlərinə baxdıqda. Ümumilikdə bu il necə proqnozlaşdırılır? Azərbaycan manatının məzənnəsi necə olacaq? Düşə bilir, yoxsa düşməyəcək? Manatın məzənnəsində ciddi dəyişikliklər olmayacaq və bununla belə manatın dollar nisbətən məzənnəsi nisbətən azalacağı proqnozlaşdırılır və güman olunur ki, manatın dollar nisbətən məzənnəsi yəni çox cüzi olaraq, yəni təxminən 1% intervalında aşağı düşəcək. Bu həm onunla bağlıdır ki, dolların, baxmayaraq ki, ölkəyə daxil olan dollar kütləsi çoxdur və Mərkəzi Bank dollarları sterilizasiya edir, dollarları yığır, onun dövriyyədən dollar yığır ki, dollar kütləsi az olsun. Amma dolların dünya bazarında bir möhkəmləməsi var və dolların həm avroya nisbətən, həm digər valyuta nisbətən möhkəmlənməsi prosesi var ki, bu da dolların manata nisbətən möhkəmlənməsinə cüzi olaraq möhkəmlənməsi səbəb olacaq. Amma manatın avroya nisbətən, beləcə də Rusiya rubluna nisbətən 2013-cü ildə möhkəmlənməsini müşahidə edəcək. Bəs bu il Azərbaycan iqtisadi partnerlərində dəyişiklik olacaqmı? Azərbaycan iqtisadi tərəfdaşlarında dəyişikliklər olmayacaq. Azərbaycan istər investisiya qoyuluşlarında, istər Azərbaycan xarici ticarət dövriyyəsində investisiya qoyuluşlarında bildiyiniz kimi Böyük Britaniya birinci ölkə, lider olaraq ölkə olaraq qalmaqdadır. Azərbaycan xarici ticarət dövriyyəsinin 65% Avropa Birliyi ölkələrinin payına düşür. Avropa Birliyi ölkələrinin İtaliya ilk yeri tutur. Baxımdan istər investisiya qoyuluşlarının, istər xarici ticarəti, yəni bütün iqtisadi tərəfdaşlarda 2013-cü ilin hər hansı bir dəyişikliyin olacağı gözlənilmir. Qarabağ sorunu həll olunsa, Azərbaycan iqtisadi prosesləri Ermənistanı da qoşacaqmı? Ümumiyyətlə, Azərbaycan mövqeyindən ibarətdir ki, Qarabağ problemi qaldıqca Azərbaycan regional lahirdə Ermənistanın iştirakına imkan verməyəcək və təbii ki, isə Bakı-Tbilisi cəhənnəsə, Bakı-Tbilisi-Qars və digər Bakı-Ərzurum kəmərlərinin inşasında lahirləşdirilməsində Ermənistan iştirak etməsi. Səbəb təbii ki, Ermənistan Azərbaycan torpaqlarını işğal etməsi ilə bağlı. İşğal prosesi başa çatdıqdan sonra Azərbaycan torpaqları Ermənistan tərəfindən geri qaytardıqdan sonra təbii ki, Azərbaycan Ermənistanla artıq bu ölkələr bir-birini rəsmi olaraq tanıyacaqlar və təbii ki, ondan sonra iqtisadi əlaqələrin qurulması mümkündür. Hətta dövlət neft şirkəti problem həll olunduqdan sonra torpaqlar, işğal olmuş torpaqlar azad olunduqdan sonra hətta dövlət neft şirkəti Ermənistanın qaz satılması ilə mümkünlüyü ilə bağlı bəyanat verir. Və oxundan iqtisadi əlaqələr Qarabağ problemi həll olunduqdan sonra Ermənistan işğal edilmiş torpaqları azad etdiyindən sonra mümkündür. Bu olduqca vacib, çünki Ermənistan Azərbaycan üçün problem həll olunduqdan sonra bir bazardır, Azərbaycan investisiyası üçün bir bazardır. Və təbii ki, Ermənistan da iqtisadi baxımdan Qarabağ problemini həll edilməsindən ən çox gəlir götürən ölkələrdən biri ola bilər. Çox sağ olun, Vüqar müəllim. Mövqe verilişinin yeni buraxılışda beləcə sona çatdı. Qeyd edim ki, qonağımız iqtisadçı ekspert Vüqar Bayramlı idi. Hər kəsə harda işləməyinlə və cəmiyyətdə tutduğu mövqeylə asılı olmayaraq, ətrafında baş verən olaylara mövqe bildirməyini arzulayırıq.